Rəşad bəy, təşəkkür edirəm proqramımıza qatıldığınıza görə. Artıq bir neçə gündür son qiymət artımı və bunun əsas məqsədləri diqqət mərkəzindədir. İlk növbədə benzin və dizel yanacağının qiymətinin artırılması nə ilə bağlıdır? Açıqlanan məlumatda qiymət dəyişikliyinin enerji təhlükəsizliyinin dayanıqlılığını təmin etməklə yanaşı, hibrid və təmiz enerji ilə işləyən mühərriklərə keçid məqsədi daşıdığı qeyd edilib. Bu addımın atılmasının əsas səbəbləri nədir? Yəni, açığı etiraf edeyim ki, bu əsaslandırmaları tam olaraq qəbul edə bilmirəm. Yəni, burada bir enerji təhlükəsizliyi məsələsi ilə bağlı Azərbaycan karbohidrogen resurslarının zəncir bir ölkədir, bunun istehsalçısıdır. Burada hər hansı bir ciddi problem yoxdur. Əsas problemlərdən biri ay 92-95 markalı yanacağın istehsalı ilə əlaqədərdir. Daha yüksək keyfiyyətli yanacağın istehsalı ilə əlaqədərdir ki, uzun müddətdir, 10 ildən artıqdır ki, bu istiqamətdə böyük investisiyalar qoyuldu və nəhayət ki, istehsal prosesi başlayıbdır. Və burada təhlükəsizliyi ilə bağlı hər hansı bir risk görmürəm və xüsusilə də sərhədlərə nəzarətin güclü olması da ölkədən hansısa formada qonşu ölkələrə hansı ki, deyək ki, bunlardan yalnız Gürcüstan və Türkiyədə yanacaq Azərbaycandan bahadır. İranda hətta bizdən xeyli ucuzdur yanacağın qiyməti. Yəni, hər hansı bir, yəni, deyək ki, məkik ticarəti formasında xırda avtomobillər vasitəsi ilə də hətta bilirsiniz ki, quru sərhədlərinin bağlı olduğuna görə fərdi səfərlər də avtomobillə mümkün deyil. Bu baxımdan da, yəni, bu istiqamətdə də risklər görmürəm. O ki, qaldı ikinci əsaslandırma, yəni, deyək ki, iqlim dostu siyasətlərin dəstəklənməsi, ətraf mühitə, atmosferə təsirlərin azaldılması, xüsusilə də hibrid və elektromühərrikli avtomobillərin təşviqi məsələsi. Doğrusu, mən o zaman bu yanaşmanı qəbul edərdim ki, bu qiymət artımlarından əldə olunan vəsaitlər konkret layihələrə yönəldir. Belə ki, yəni ilkin hesablamalar onu göstərir ki, təxminən qiymət artımlarından 12 aylıq dövr ərzində 486-500 milyon manat arasında əlavə vəsait daxil olacaqdır. Burada çünki pərakəndə satış göstəricilərinin illik həcmi bizə bunu deməyə əsas verir və bu kifayət qədər böyük bir rəqəmdir. Yəni, yarım milyard manata yaxın bir vəsaitdən söhbət gedir. Bu vəsaitlər hər hansı bir fonda yönəldilə bilərdi və bu fond, tutaq ki, deyək ki, ölkədə ilk növbədə ən ciddi problemlərdən biri elektro, deyək ki, mühərrikli avtomobillərin infrastrukturu ilə əlaqədar çatışmamazlıqlardır. Bu infrastrukturun, məsələn, deyək ki, dövlət layihələri çərçivəsində həm regionlarda, həm paytaxtda qurulmasına sərf oluna bilərdi və yaxud da ki, bilirsiniz ki, bir çox, deyək ki, yaşlı nəqliyyat siyasəti həyata keçirilən ölkələrdə subsidiyalaşdırma mexanizmləri var idi, xərclərin subsidiyalaşdırılması. Çünki Azərbaycan istehlakçısının alıcılıq gücü məlumdur. Azərbaycanlı, deyək ki, istehlakçı adətən təxminən 10-15 min, deyək ki, 20 min manat ətrafında qiyməti olan avtomobilləri istehlak edir. Hansı ki, elektromühərrikli avtomobillərin də bilirsiniz ki, tarixçəsi yenidir və ona görə qiymətlər bahadır. Bu avtomobillərin istehlakçısı deyil Azərbaycanlı alıcı, yəni kütləvi şəkildə. Bunun maliyyələşdirilməsinə xüsusilə təminat lazımdır, zəmanət lazım. Məsələn, deyək ki, başqa heç nə demirəm, bilirsiniz ki, ölkədə ümumiyyətlə kredit faizləri yüksəkdir. Bu kredit faizlərinin subsidiyalaşdırılması kifayət edirdir ki, əhəmiyyətli bir sosial qrupun bu istiqamətdə fikrini dəyişmək mümkün olsun və yaxud da ki, hökumətin bu istiqamətdəki siyasətini daha rasional əsasları formalaşdırıla bilsin. Yəni, bu kimin aspektlərə həmin vəsaitlər yönəldilsə idi və paralel olaraq da bilirsiniz ki, yəni, nəqliyyat sektorundan ətraf mühitə təsirlərinin azaldılması üsullarından biri də ictimai nəqliyyatın təşviqidir. İctimai nəqliyyatdan istifadənin təşviqidir. Hansı ki, paralel qərarlar zamanı ictimai nəqliyyatdan istifadənin də bilirsiniz ki, qiymətləri artırıldı. Kütləvi sərfikin daşımada da qiymətləri artırıldı. Yəni, burada müəyyən qədər ziddiyyətlər ortaya çıxır və ona görə də mən düşünürəm ki, bu qərar daha çox məhz, deyək ki, müəyyən xərclərin kompensasiyası, dövlət şirkətlərinin
büdcədən asılılığının azaldılması, büdcə vəsaitlərinin daha prioritet istiqamətləri, hansı ki, bilirsiniz ki, son illərdə xüsusilə də işğaldan azad olunmuş ərazilərdir burada. Onların işğaldan azad olunmuş ərazilərin bərpası məsələsidir ki, bu istiqamətə yönəldilməsi və yaxud da ki, hansısa formada bizim bildiyimiz və bilmədiyimiz bu kimi xərclərin kompensasiyası və yaxud da ki, deyək ki, bu şirkətlərin maliyyə dayanıqlığından özünü təmin etməsinin, maliyyə təsərrüfat fəaliyyətinin sağlamlaşdırılması məsələlərinin təmin edilməsi daha doğru izah olardı, nəinki bugün səsləndirilən fikirlər. Bir sıra ekspertlərin fikrincə, qiymət artımı neft-qaz gəlirlərinin azalması ilə əlaqədardır. Sizin fikrinizcə, qiymət artımı neft-qaz gəlirlərinin azalması da kompensasiya edə biləcəkmi və bunun üçün hökumət tərəfindən hansı addımlar atıla bilər? Bununla bağlı bizim müəyyən Azərbaycanın qısa müddətli müstəqillik dövründə bir tarixçəsi vardır. Yəni, adətən biz müşahidə edirik ki, Azərbaycanda yanacağın qiymətləri ilə dünya bazarında yanacağın qiymətləri arasında tərs mütənasib bir asılılıq vardır. Yəni, burada tərs korreliyasiya mövcuddur. Bu nədir? Yəni, dünya bazarlarında, deyək ki, neftin, qazın qiyməti ucuzlaşırsa, hökumətin deyək ki, resurs gəlirləri aşağı düşürsə, bu zaman artıq alternativ yerli mənbələr hesabına bunun kompensasiyası ilə, bunun yaratdığı deyək ki, o təzyiqlərin qismən də olsa neytrallaşdırılmasına çalışır. Və bu, amma indiki şərtlər daxilində deməzdim ki, hökumətin bu istiqamətdə ciddi bir deyək ki, fiskal sıxıntıları vardır. Nəyə görə? Hətta reviziya edildikdən sonra büdcənin yenə də neftin bir varyelini $75 nəzərdə tutulur ki, hazırda təxminən $85, yəni bir varyel üçün $10 daha bahasına və yaxud da təxminən 12-13% daha bahasına satırlar və illik də kifayət qədər bu istiqamətdə baha qiymətə satış həyata keçirilibdir. Yəni burada yarana biləcək qısa müddətlə hər hansı bir ciddi problemin olduğunu düşünmürəm. Bizim görüb-görmədiyimiz böyük ehtimalla xərclər vardır və eyni zamanda onu da bilirik ki, müxtəlif qurumlar, müxtəlif deyək ki, səviyyələrdə təşəbbüslərindən çıxış edirlər. Xüsusilə də Azərbaycan deyək ki, dövlət şirkətlərini bir çatı altında birləşdirməklə burada müəyyən qədər maliyyə asılılığını azaltmaq, büdcəyə töhfələri artırmaq kimi bir siyasət ortaya qoyub son 4 ildə. Bu, ola bilsin ki, məhz bu kimin əsaslandırmalar da müvafiq qərarların qəbul edilməsinə təsir edir. Yəni, təbii ki, bu danışıqların, bu proseslərin təəssüf ki, hər zaman olduğu kimi qapalı aparılması məhz bizə bu amilləri tam görməyə imkan vermir və şəffaf olsaydı, bəlkə də biz daha yaxşı şəkildə bu məsələləri izah etməklə əslində hökumətin siyasətini bu istiqamətdə dəstəkləyə də bilərdik. Amma təəssüf ki, yəni bizim məlumatımız qıt olduğundan biz təbii ki, gümanlar əsasında öz çıxışımızı qurmalı oluruq və düşünürəm ki, yəni daha çox bu kimin faktorlar təsir göstərib, nəinki neftdən, qazdan gəlirlərin azalması amili. Və ola bilsin ki, amma bunun üçün bir fürsətlər də yaranır. Bu fürsətlər nə idi? Bilirsiniz ki, cari ilin ötən 4-5 ayında inflyasiya göstəricisi çox aşağı düşübdür. Və yanacaq o məhsul növlərindən biridir ki, bunun bazarda yaradacağı psixoloji qiymət artımı təzyiqləri, inflyasiya təzyiqləri var. Və bütün növ məhsulların, mal və xidmətlərin dəyərində öz əksini tapdığına görə az və ya çox şəkildə. Və xüsusilə də hökumət tərəfindən qiymət artımı ilə bağlı qərar qəbul edildiyi halda digər bütün bazar iştirakçılarının daha rahat şəkildə qiymət artımına getməsi maniyələri aradan qalxır. Yəni, bazarın psixoloji buna hazırlığı formalaşır və bu domino effekti yaradır bazarda. Bu aspektdən məsələyə yanaşmış olsa, ola bilsin ki, hökumət eyni zamanda bugünkü kiçik, yəni hətta 1%-lərin aşağısında olan inflyasiya göstəricilərinin də ən məqbul konyunkturu formalaşdırdığını düşünərək bu qərarı qəbul etdi. Çünki xatırlayırsınızsa, yəni çox qısa müddətdə bununla bağlı siqnallar cəmiyyətə ötürüldü və qərar qəbul edildi. Hansı ki, bir sıra hallarda bizim təcrübəmiz onu deməyə əsas verir ki,
müəyyən bir dövrdə bu cəmiyyət hazırlanırdı, bununla bağlı əsaslar formalaşdırıldı, amma bu çox qısa müddətdə bu qərarlar qəbul edildi, bu mövqe ortaya qoyuldu. Bu özü də müəyyən qədər məndə məsələn o qənaəti formalaşdırır ki, ola bilsin ki, məhz iqtisadi deyək ki, segmentdə, hökumətin iqtisadi sektoru da əgər bu qərar qəbul ediləcəksə, bu gün ən gözəl gündür yanaşmasını ortaya qoyubdur. Bəlkə də. Sizin fikrinizcə, yanacaq qiymətlərinin artırılmasının digər sahələrə hansı təsirləri ola bilər? Təbii ki, bütün sahələrə təsir göstərəcəkdir. Hətta birbaşa təsiri olmayan sahələrdə dolayı effektlər formalaşdıracaqdır. Az əvvəl biz qeyd etdik domino effekti. Bazarda, yəni bu xərclər bir-biri ilə həddən artıq əlaqəlidir. Yəni siz hətta istehsalçı olmaya bilərsiniz. Siz hətta avtomobilin olmaya bilər. Siz o yanacağı birbaşa istehlakçısı olmaya bilərsiniz. Amma sizə yanacaqdan istifadə edilərək istehsal olunmuş mal və xidmətlər baha satılırsa, siz özünüz də məcbursunuz ki, mənfəət normanızı artırasınız və göstərdiyiniz xidmətdən və ya satdığınız məhsuldan daha çox qazanasınız. Və bu halda belə siz artıq bazardakı qiymət artımı tendensiyasına qoşulursunuz. Ona görə də məhz hökumətin yanacaqla bağlı qərarları bazarda son dövrlərdə qiymətlərdə sabitləşmə tendensiyasına bir zərbə oldu deyə bilərəm. Yəni bu məhz bundan sonraki dövrdə təbii ki, bəzi sahələrdə qiymətlər daha çox bahalaşacaqdır. Nəqliyyat sahəsi ilə bağlı artıq bilirsiniz ki, hökumət öz nəzarətində olan seqmentlərlə əlaqədar qərarları qəbul etdi və 20 bəzi hallarda 25% ətrafında qiymətlər artırdı. Və özəl sektorda ən qısa müddətdə prosesə qoşulacaqlar. Xüsusilə də bu yalnız sərnişin daşıma deyil, yük daşıma sahəsi prosesə qoşulacaqdır və logistika xərclərinin artması bütün növ xüsusilə də nəzərə alsaq ki, Azərbaycanda bir sıra məhsullar daha çox idxal olunurlar, kənardan gətirilirlər və yanacaq xərcləri, transport xərcləri burada əhəmiyyətli paya malikdir. Və bu halda bütün növ mal və xidmətlərin qiyməti artacaqdır. İkinci bir sahə artıq kənd təsərrüfatıdır. Dizel qiyməti, yəni AI-92 markalı yanacaqla müqayisədə daha yüksək səviyyədə artırıldı, 25% artırıldı və kənd təsərrüfatı məhsullarının maya dəyərində təbii ki, az və ya çoxluq məsələsi vardır, amma orta hesablamalara görə 35%-dən 45%-ə qədər bəzi hallarda arta bilir yanacaq xərclərinin ümumi xüsusi çəkisi. Yəni, bu halda bizim gözləntimiz ondan ibarətdir ki, növbəti qeyri-mövsüm dövründə, kənd təsərrüfatı üçün, aqrar sektor üçün qeyri-mövsüm dövründə, yəni ilin son 4-5 ayında və 2025-ci ilin ilk aylarında məhz yanacağın qiymətlərinin artma səbəbindən Azərbaycan vətəndaşları kənd təsərrüfatı məhsullarını əvvəlki illə müqayisədə 15% daha baha istehlak edəcəklər. Təbii ki, bunun üzərinə də bilirsiniz ki, qeyri-adekvat hava şəraitində hazırda məhsuldarlığın aşağı düşməsindən qaynaqlanan bir qiymət artımı təzyiqi var, məhsul qıtlığı təzyiqi var. Və bu birləşərək vəziyyəti daha da yəni acınacaqlı hala gətirə bilər. Xüsusilə də nəzərə alsaq ki, kənd təsərrüfatı məhsulları o məhsullardandır ki, bunlar olmazsa olmazdır. Yəni hər bir ailənin, hər bir vətəndaşın gündəlik zəruri qəbul etdiyi, istehlak etmək məcburiyyətində olduğu məhsullardır. Demək ki, burada adətən eyni zamanda inflyasiyanın da qiymət artımlarının da aşağı sosial qruplara daha çox təsir etdiyini, yuxarı sosial qruplara daha az təsir etdiyini nəzərə almış olsa, belə halda prosesdən ən ciddi zərəri az gəlirli sosial qruplar görəcək. Və eyni zamanda sərnişin daşıma xidmətlərinin qiymətləri yüksəlib, bu əhalinin gündəlik həyatına necə təsir göstərəcək? Yəni, xüsusi çəkini burada hesablamaq asan deyil, çünki bilirsiniz ki, ailə təsərrüfatlarının gəlirləri ilə bağlı, xərcləri ilə bağlı, onun strukturu ilə bağlı bizdə dolğun məlumatlar yoxdur. Təbii ki, Statistika Komitəsi ailə təsərrüfatları arasında keçirdiyi sorğunun nəticələrini və buna uyğun olaraq desillər üzrə, kvintillər üzrə yəni xərclərin strukturunu açıqlayır. Amma təəssüf ki, şəxsən bir iqtisadçı olaraq mən o göstəricilərindən tam razılaşa bilmirəm. Amma yenə də bir orta göstəricilərə istinad etmiş olsa, təkcə əhalinin yanacaq xərcinin
ümumi, yəni 5 ay nəticələrinə görə ümumi istehlakda payı 6% ətrafındadır. Yəni dizelə və A92 markalı benzinə ödədiyi pul. Və bu şərtlər daxilində bu qiymətlərlə artıq müvafiq göstərici 6-dan 7-yə keçəcək. Yəni 7% təxminən 7.5% olacaqdır ilin növbəti dövründə. Çünki bizim hesablamalarımıza görə ilin növbəti aylarında Azərbaycan vətəndaşları 300 milyona yaxın əlavə pul xərcləyəcəkdir yanacaq istehlakı üçün. Yəni ötən il bütövlükdə 3 milyard bu istiqamətdə xərc olmuşdusa, bu il təxminən ilin 5 ayında 6% bir artımlı artım müşahidə olunurdu. Yəni bu artım tempi davam etsəydi təxminən olacaqdı 3 milyard 300 milyon, amma göstərici qiymət artımları ilə bir yerdə 3 milyard 600 milyona çatacaq. Yəni bu artıq 7 aylıq qərarın birbaşa istehlakçıya yaratdığı xərc yüküdür. Və təbii ki, bunun nəqliyyat istiqamətində Nazirlər bunu təhlil etmək olar. Nazirlər dediyim kimi, bir də onu qeyd edeyim ki, burada ən çox zərər görən aşağı gəlirli sosial qruplar olacaqdır və xüsusi çəki aspektindən onlar daha ciddi problemlə üzləşirlər. Baxın, çox sadə misallarla bunu izah edək. Təsəvvür edin ki, təxminən avtomobil olan iki vətəndaş, biri 10 min manat ay ərzində gəlir əldə edir, biri isə 500 manat və yaxud da ki, bizdəki minimum əmək 345 manat ətrafında gəlir əldə edir. Amma bunların ay ərzində avtomobildən istifadə ölçüləri çox da dəyişmir. Yəni bunlar təxminən biri-birindən 5-10% fərqlənə bilər, amma gəlirləri arasında 25 dəfə fərq vardır. Yəni 10 minin içində ay ərzində tutaq ki 300 litr yanacağa görə 30 manat əlavə pul ödəyən daha zəngin sosial qrupa münasibətdə 30 manat 345 manatın içində daha çox pul ödəyən insanın statusu eyni deyil və bu prosesdən gördüyü zərər və yaxud da onun üstünə transformasiya olunan xərc yükü eyni deyil. Yəni bu baxımdan burada ciddi bir deyək ki, yoxsullara münasibətdə xərc yükünün daha ağır hiss edilməsi baş verəcəkdir, mütləqdir, bu qaçılmazdır, iqtisadi qanuna uyğunluqdur və qiymətlərin, nəqliyyatın sərnişinləri sərnişin daşımada xidmət qiymətlərinin artımının da demək olar ki, biz əgər Nazirlər Kabinetinin təxminən göstəricilərini istehlak səbətinin strukturuna uyğun olaraq göstəricilərindən yola çıxmış olsa, gün ərzində bir vətəndaş təxminən iki xidmətdən istifadə edir, geliş gəlir. Amma bu çox bəsit hesablamadır. Xüsusilə də Abşeron yarımadasında hər kəs bilir ki, bu göstərici, hətta hökumətin özünün, yəni kütləvi sərnişin daşıma ilə əlaqədar açıqladığı rəqəmləri də əhalinin sayına böləndə, yaşayan əhalinin sayına böləndə biz görürük ki, 5-6-ya yüksəlir bir gün ərzində. 5-6-ya yüksəlməsi o deməkdir ki, ay ərzində təxminən orta statistik Bakı vətəndaşı 200-ə yaxın xidmətdən istifadə edir. Bu da 20 manat əlavə bir xərc yüküdür. 345 manat əmək haqqına işləyən insanın əmək haqqına münasibətdə bu təxminən 8% əlavə xərcdir. 500 manatda təxminən bu 4% əlavə xərcdir. Yəni yuxarıları çox da deməyə, çünki yəni biz faktik olaraq əhalinin gəlirlərinin səviyyəsini bilirik. Yəni, burada əsas məsələ diqqəti onu çatdırmaqdır ki, bu qərarların ən ciddi təsirləri az gəlirli sosial qrupu olacaqdır. Və burada ikinci bir məsələ, bilirsiniz ki, A95 markalı yanacağın qiyməti aşağı salın. A95 markalı yanacağın qiymətin yanacağı istehlakçıları daha çox lüks kateqoriyalı avtomobillər və yaxud da ki, nisbətən yeni deyək ki, istehsal olunmuş klassifikasiyaya daxil olan avtomobillərin istifadəçiləridir ki, bunlar nisbətən daha təminatlı sosial qruplardır. Əksinə, yəni bütün bu sadaladıqlarımızın fonunda həmin sosial qrupların yanacaq xərcləri azalacaq, şansı ki, onlar əslində nisbətən daha təminatlı idilər. Və burada artıq, yəni, disproporsiya ortaya çıxır. Əslində, qərarın zənginlərə təsiri daha da aşağı düşür, daha da az olur, yoxsullara təsiri daha da yuxarı qalxır. Belə bir vəziyyət yaranır.